bu da pişmemiş. Bunda yine daha. Mama bunların hemşe kapıları sattı. Takırı yığıştırma mamayı deyelim ki gel bunu yığıştır. Hemşe de kapıları sattı. Karışka. Mən indi mən də hələ eləyim. Nətə? Biz nədə düşürük? Ha, mən əvvəl çəkmək üçün ağardıram daşımı. Hə, də sən də ağardırsan. Hə, deməli biz bu günlərim sevimlərimlə, balaca rəssamlarımla gözəl yay məktəbinə görə biz... Ha, uçub gedib yanımızdan, yaxşı. Deməli, sanla şılanqu gətirib buranı sulama, əmə. Deyəqəm, ısınırsın. Biz oturmuşuq. Burada və mən tək deyiləm. Balaca rəssamlarım buradadır. Ən balacası da buradadır. Hə, buradadır, hamı buradadır. Sonra indi çəkəcəyim rəsim budur. Bu. Bunları şurada yeməm. İndi görək bunu ala biləcəyik mi? Bəbişim. Nə olur bəbişim? Deməli. İndi başlayaq. Başla sən, başla. Sən dodağın danışmasın, başla. Nə hərədir? Pəmbişlə çalıb. Ya bu pambuş dedi. Karıştırma. Evet. Pambuş. Pambuşmuş. Ayı da yok. Az ben verelim. Uçtu. Bu da sosu resim işi. Pardon. Uçur. Sonra Rasim ne video ha sonra ha şimdi sonra buna açmaq istəyirəm, görək. Aça bilsək. Mən sizin də ki olar, 2 dəfə YouTube kanalınız var, hələmi? Hə? 2 dənə YouTube kanalınız var. Belə gəlsə 5 dənə açacağım. Külək, qarışqa, xüsusi zəv verir. Təbiətin qoyunu həqiqətən də gözəldir. Bura biraz belə. Ay ne güzel. İşimi sevdim. İlahi. Sohbetti. İlahi. Gel öncesim işleyin. Doğrudan durun gelin. Gelin resim işleyin. Ne için? Hayattan zevk almak lazım. Nasıl aşk görün ben balam. Bunu aç görüm. Gel bunu da açıq görək. Tut görək. Ay, qara rəngiymiş. Mən deyirəm bu zəmən. Hə, göy rəng lazım olmayacaq. Bu rənglərdən. Nəsə ilə lazımdır? Nəsə? Var səndə. Nərək? Yəni görək. Mən çox gözəlliklə dolu bir rəsm işləmək istəyirəm. Oha! İlahi!
Bu da kaşa rastım diye bu arada. Ay Allah. Ne güzel. Mermi de kaşa çıkarıyor. Pramoy. Pramoy. Kaşen mermi. Lahi. Ne güzel yaradım. Ay Allah, sevdim işimi. Şimdi size çekeceğim uşaqlar. Anamın en balaca uşağı ben oldum burada. Ha? Ha? Ya ben şehirde çalıştım. Gör ne gözü, buna bak. Safetten tebi var. Tebi aldım. Ha. Öyle safetten var. Nem. Nem safetki diye ortada götür. Nem hey nem de. Götür da, onda bir tane de özünden yettik. Ben veririm. Bak işte da. İşimi ben sevdim. Sen de mi sevdin? Tülpanımın bağrı qandı. Mən bir kislə rəssamlar mənə qüsur tapmasın. Bilmirəm indi bu laləyə oxşadı, tülpana oxşadı. Axı nə seyirəm? Ay mən. Ha, nə oldu? Mənim siz nə yapmış? De. Mənə bizim qüsur tapmış. Baxın, öyrənin də uşaqlar. Görüm aparmayacağım ki. Bu da belə. Suyu da sala bilərəm. Belə. Şıp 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 şıp. Bu da belə. Gözəl. İndi biz sən bunu nəyə görə eləyirdim? Mən bunun fonuna biraz mavilik. Aç qızım bunu. Biraz mavilik verəcəm. O çevirik deyil əbə. Ay qarışqa, sən Allahın dişləmə. Aralığa salıb dişləyir bu qarışqada. Bununla. Bir qarışqada bu qarışqada. Siz taşları bəncə götürürsünüz? Bəli. Yox. Kağızı. Cavab qaytar. Bəli, eşidirsiniz. Ha. Daş tap gətir. Daş tap gəl. Uşaq gözləyəndə indi 5 dənə şəkil çəkmişdim. Ha. Tamam, şimdi. Sevirəm çəməndə gülü çiçəyi. Keçəndə ilk bahar. Xatırla məni. Tarı yada sal məni. Yada sal məni. Keçmiş xatirələrdə xatırla məni. Mavi rəng var burada. Həyat paylaşdıqsa gözəldir. Öyrətməmişəm onu sizə. Mən 11-ci sinifdən öyrənməliyəm. Ay, nə gözəl. Biraz... Yağmurda hər bir şeyə qışqırır. Sinifdən belədir. Ay, nə gözəl. Ay, buna baxın, uşaqlar. Bak. Ay hanım bak. Bir tane bela, bir tane bela. Eləyə bilərsən belə. Bu sözü sevmirdim. Bak bundan sonra sevdim. Gəl. Müəlliməyə. 4 saylı tam orta məktəb. 55-ci nömrədən 9 dəqiqədir çəkirəm. Ne güzel resim alırım. Sağ ol, gülə gülə. Kaç işledim ha? Ne bu, ne kadar şey oldu? Bu da belə. Mənə aferin 1-5. Mən balaca olundum, mənim nesimlerim.